Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bu aydan itibaren işğaldan azad olunmuş ərazilərdə işləyənlərə 600 manat bir dəfəlik müavinətlərin verilməsinə başlana bilər. Bunu Xəzər Xəbəri açıqlamasında Millət Vəkili Viqar Bayramov deyib. Millət Vəkili bildirib ki, Əmək Məcəlləsinə edilən dəyişikliklərdən sonra Nazirlər Kabineti tərəfindən yeni qərar qəbul edilib. Yeni dəyişikliklərlə ilə işğaldan azad olunan ərazilərimizdə Qarabağ və Şərqi Zəngəzurda məskunlaşaraq işləyənlər və işə götürənlər üçün stimulaşdırıcı mexanizmlərin və eləcə də güzəştlərin tədbiqi nəzərdə tutulur. Bu güzəştlərlə yanaşı, işğaldan azad edilən ərazilərimizdə fəaliyyət göstərən qeyri-dövlət sektoru üzrə neft-qaz sahələrinə aid olmayan işə götürənlər tərəfindən İşçilər üçün ödənilən sosial sığorta haqları 2026-cı ilə dək tam olaraq dövlət tərəfindən subsidiyalaşdırılacaq. Millət vəkili əlavə edib ki, işğaldan azad olunmuş ərazilərdə əmək müqaviləsi ilə işləyən şəxslər hər il 5 gün əlavə məzuniyyət götürmək hüququna malik olacaqlar.